Sənin daha çox bilmək, mühüm hesab etdiyini öyrənmək hüququn var. Özünü idarə, cəmiyyət, mədəniyyət. Qərarların sənin iştirakınla qəbul edilməsi. Qərarlar sənin iştirakınla qəbul edilməlidir. Aktual mövzu. Bugün müzakirə et, iştirak et, seçim et. Aktual mövzu. Hər cümə axşamı saat 16:00-da Marino Radiosunun efirində. Sənin daha çox bilmək hüququn var. Moqisal növbə TTRŞ Radio Marino Liqada çəmit aktual. Salam. Marino Radiosunun efirində aktual mövzu verilişidir. Studiyada sizin üçün mən, Vladimir Çıxutunuz işləyirəm. Bugünkü verilişin mövzusu Marinoli'da fiziki imkanları məhdud şəxslərin problemləridir. Verilişimizin qonaqları Salam platformasının nümayəndəsi Ayhan Həsənli və Gürcüstan Xalq Müdafiəsi Aparatının Şərqi Gürcüstan İdarəsinin Kvemu Kartli ofisinin baş mütəxəssisi və Gürcüstan Xalq Müdafiəçisinin Kvemu Kartli üzrə nümayəndəsi İrma Biçedilize ilə birlikdə fiziki imkanları məhdud şəxslərin qarşılaşdıqları problemləri, eləcə də yerli öz idarənin öhdəliklərini müzakirə edəcəyik. Cənab Ayhan, İrma xanım, sizi salamlayıram. Verilişimizdə iştirak etdiyiniz üçün minnətdarlığımı bildirirəm. Salam. Marinoli yerli özün dairəsi bir neçə gün əvvəl 22 noyabr tarixində bələdiyyə miqyasında fiziki imkanları məhdud şəxslərə pulsuz kartlar paylayıb. Onlar həmin kartla bələdiyyə nəqliyyatından pulsuz istifadə edə biləcəklər. Yerli özün dairənin nümayəndəsi Marino Radisi ilə söhbət zamanı bildirdi ki, Meriya indi fiziki imkanları məhdud şəxslərlə bağlı yeni proqram üzərində işləyir və buna görə onlar fiziki imkanları məhdud şəxslərin Meriyada hansı xidmətlərdən yararlana biləcəyi barədə şərh verə bilmirlər. Ayhan, bildiyimiz kimi Salam platforması 2021-ci ildə araşdırma aparıb. Araşdırmanın istiqamətlərindən biri məhz fiziki imkanları məhdud şəxslərin ehtiyacları idi. Bildiyimizə görə bu araşdırma yalnız Marinolini deyil, həm də Kvemu Kartlinin digər bələdiyyələrini də əhatə edirdi. Həmin araşdırmanın nəticələrinə əsasən müəyyən olunan problemlər hansılar idi? Bu barədə danışardınız. Biz bu məsələ çərçivəsində təxminən 3 ildir işləyirik və fiziki imkanları məhdud şəxslərlə bağlı ayrıca layihəmiz var idi. Fiziki imkanları məhdud şəxslərlə işləyirdik və məhz təşviqə prosesinə İrma xanım da qoşulmuşdu. Ümumiyyətlə deyə bilərəm ki, fiziki imkanları məhdud şəxslər etnik azlıqların məskunlaşdığı məntəqələrdə, eləcə də bütün Gürcüstanın miqyasında ən həssas qruplardan biridir. Öz hüquqlarını həyata keçirmək və digər bir çox baxımdan ən həssas qrupdurlar. Biz ilk dəfə NDA layihəsinin çərçivəsində dərin araşdırma apardıq. Komponentlərdən biri məhz fiziki imkanları məhdud şəxslərin problemləri, ehtiyacları, hansı problemlərlə qarşılaşdıqları idi. Fiziki imkanları məhdud şəxslərlə fokus qrup keçirdik və 5 hər tərəfli müsahibə apardıq. Bu araşdırma ilə heç vaxt gündəliyə çıxarılmamış məsələlər qaldırıldı. Bu problemlər heç yerdə eşidilmir. Bələdiyyə, yerli özün idarə və mərkəzi hakimiyyət səviyyəsində bu məsələlər elə də qaldırılmır. Müzakirə edilmir, müvəffiq addımlar atılmır. Fiziki imkanları məhdud şəxslərlə fokus qrup və müsahibə zamanı bu məsələlər qaldırılanda başa düşürdük ki, fiziki imkanları məhdud şəxs olmayan qrup iştirakçıları, fiziki imkanları məhdud şəxslərin problemləri barədə ümumiyyətlə məlumatlı deyil. Hamı üçün ümumi olan problemlərdən danışırdılar və əlbəttə, eyni zaman fiziki imkanları məhdud şəxslərin problemlərinə də aid idi. Ancaq fiziki imkanları məhdud şəxslərlə fokus qrup zamanı onların hüquqları ilə bağlı çox maraqlı məsələlər ortaya çıxdı. Onların fiziki imkanları məhdud şəxs olmalarından irəli gələn gündəlik məsələlər qeyd olundu. Araşdırma zamanı, məsələn, fokus qrup iştirakçılarından biri qeyd edirdi ki, fiziki imkanları məhdud şəxs eyni zamanda etnik azlıq nümayəndəsisənsə, iki qat həssas qrupsan deməkdir. Çünki sənin səsin heç yerdə eşidilmir. Hüquqların iki qat tapdalanır. Həmçinin bu araşdırma çərçivəsində maraqlı məsələlərdən biri bu idi ki, onların həssas qrup olmalarından irəli gələrək, əksəriyyətin statusu yox idi. İştirakçılardan biri qeyd edirdi ki, ailədə 4 nəfər fiziki imkanları məhdud şəxs var, ancaq heç birinin statusu yoxdur. Onlar dövlətdən təqaüd ala bilmirlər. Əlbəttə, təqaüdün miqdarı və onların problemlərinin həlli üçün nə dərəcədə yetərli olub-olmaması ayrıca müzakirə məsələsidir. Qrup iştirakçıları yeşdilliklə qeyd edirdilər ki,
Bu təqaüd onlar üçün yetərli deyil. Heç dərman almaq üçün belə kifayət etmir. Buradan irəli gələrək biz dövlətdən əlavə pul, əlavə resurs lazımdır. Elə resursu dərmanlarla, eləcə də maddi baxımdan yardım göstərir. Məsələn, hər iki layihə, endiyay və fiziki imkanları məhdud şəxslərin hüquqlarının müdafiə layihəsi çərçivəsində fiziki imkanları məhdud şəxslərdən kim şəbəkəyə qoşulmuşdursa, əksəriyyətin statusa ehtiyacı var idi. Müraciət etdikləri halda isə həmin statusu almaq o qədər çətindir ki, hətta hüquqşünaslar belə bunda çətinlik çəkir. Fiziki imkanları məhdud olan şəxs bunu necə ala bilər? Çox çətin qaydaları var. Həmçinin maraqlı idi, fiziki imkanları məhdud şəxslər qeyd edirdilər ki, onların ehtiyacı, narahatçılığı, fikirləri, problemlərin yerli özünü idarənin diqqətinə və gündəliyində deyil. Respondentlərdən biri qeyd edirdi ki, bələdiyyəyə müraciət edən zaman hamısı deyir, bu mənim işim deyil, bilmirəm. Haraya müraciət edim, nə edim, problemimi harada bildirim. Mənim problemimin həllində daşıyan şəxs kimdir? Bu fikir dəfələrlə səslənirdi. Yalnız ərizə yazan halda kimsə onlara köməkçilik göstərilmir. Yəni, yerli özünü idarə fiziki imkanları məhdud şəxslər üçün xüsusi xidmət olduğundan deyil. Sadəcə kiminsə xoş niyyəti əsasında kimsə onlara ərizə yazmağa kömək edilmiş. Real olaraq isə etnik azlıqların məskunlaşdığı regionda fiziki imkanları məhdud şəxslər iki qat həssas qrupdurlar. Həmin şəxslərin həssaslığının statusun olmaması, statusun alına bilməməsi, yerli özünü idarə tərəfindən diqqət göstərilməməsi kimi məsələlər daha da artırır. Onlar problemləri olanda da haraya müraciət edəcəklərini bilmirlər. Bir tərəfdə dil bariyer, digər tərəfdə isə ana dilindən istifadə edə bilməmək məsələsi durur. Bununla yanaşı onların fiziki imkanları məhdud şəxs olması məsələləri də var. Bu halda bələdiyyənin binası belə həmin adamlar üçün adaptasiya edilməyib ki, sərbəst şəkildə daxil olub öz hüquqlarının öhdəliklərini həyata keçirsinlər. Bildiyiniz kimi bu dövlətin ümumiyyətlə yerli özünü idarənin öhdəliyidir. 2013-cü ildə Gürcüstan fiziki imkanları məhdud şəxslərin hüquqları haqqında beynəlxalq konvensiyasiya imza atıb. 2014-cü ildə həmin konvensiyasiyanın ratifikasiyası həyata keçirildi. Gürcüstan üçün həmin konvensiyasiyanın tələbini yerinə yetirmək artıq məcburidir. Buradan irəli gələrək fiziki imkanları məhdud şəxslər haqqında ayrıca qanun da qəbul olundu. Gürcüstan qanunvericiliyində bu tam həyata keçirildi. Bu bələdiyyəyə və dövlət bir çox öhdəlik qoyur ki, bu istiqamətdə müvəffiq müsbət addımlar atılsın, onların hüquqları qorunsun, eləcə də sosial-iqtisadi paketlərinə qəbul edilməsi statusla təmin edilməsi baxımından mühüm tələblərdən biridir. Bəli, çox gözəl Ayhan. Biz yerli özünün dairə səviyyəsində mövcud olmalı sosial paketlər haqqında söhbətimizə davam edirik. Ona qədər isə İrma xanım sizdən soruşum. Xalq müdafiəçisi ofisi fiziki imkanların məhdud şəxslərin ehtiyacları ilə bağlı fəal olaraq işləyir. Ayhan bayaq bir neçə problem qeyd etdi. Məsələn, status almaqla, eləcə də yerli və mərkəzi hakimiyyətlə, ünsiyyətlə, adaptasiya edilmiş binalarla bağlı məsələləri diqqətə yetirdi. Bu problemlər Gürcüstan Xalq Müdafiəçisi sizin hesabatına düşübmü? Marniolidə ümumiyyətlə Gürcüstanda fiziki imkanları məhdud şəxslər hansı çətinliklərlə qarşılaşırlar? Xalq müdafiəçisinin hesabatına düşmüş məsələlər hansılardır? Salam cənab Vladimir, cənab Ayhan. Sevinirəm ki, Marneuli radiosu vasitəsilə dinləyicilərlə görüşürəm. Gürcüstan Xalq Müdafiəçisi aparatı əlbəttə fiziki imkanları məhdud şəxslərin hüquqlarının müdafiəsi ilə bağlı müəyyən fəaliyyətlər həyata keçirir. Bizdə fiziki imkanları məhdud şəxslər departamenti yaradılıb. Bu məsələlər üzrə işləyirlər. Əlbəttə Xalq Müdafiəçisinin regional ofisləri də bu məsələ ilə bağlı işləyir. Onlardan biri bizim Kömokartli ofisidir. Əlbəttə sizin qeyd etdiyiniz problemlər bizim diqqətimizdən kənar qalmayıb. Gürcüstan Xalq Müdafiəçisi hər il hesabat yayımlayır. İnsan hüquqlarının pozulması ilə bağlı müxtəlif sahələrdə, həmçinin xüsusi hesabatlarla bağlı da monitoring aparılır. Mən 2021-ci ilə olan hesabatımızın əsas nailiyyətlərini qeyd etməyimə çox sevinirəm. Bu hesabat bizim saytımıza da yerləşdirilib. Kömokartli ofisinin çox işləri olub. Benefisiyarlar bizə müraciət edirlər. Bizim regional ofisimiz Marneolidə, Rustaveli küçəsi 61B ünvanında yerləşir. Hazırda hibrid rejimə keçmişik, fiziki olaraq buradayıq, eləcə də onlayn rejimdə işləyirik. Qəbul günümüz çərşənbə axşamı
günləridir. İstəyi olan hər kəs gələ və öz hüququnun pozulması ilə bağlı məlumat ala bilər. İndi isə Cənab Ayhanın qeyd etdiyi məsələlərə gəlim. Xalq müdafiəçisinin 2021-ci ilə olan hesabatı var. 2022-ci ilin hesabatı gələn il yayımlanacaq. Ötən il fiziki imkanları məhdud şəxslərin hüquqlarının effektiv müdafiəsi yenə də problem olaraq qalırdı. Koronavirus pandemiyası zamanı həmin şəxslərin sosial-iqtisadi vəziyyəti, işlə təminat perspektivi daha da ağırlaşdı. Həmin adamların bir qismi yenə də dövlətin pandemiyaya cavab olaraq hazırladığı iqtisadi planından kənar qalıb. Əlbəttə, bu problemlər bizim diqqətimizdən kənar qalmayacaqdı. Ayhan da qeyd etdi ki, hesabat dövründə Gürcüstan parlamenti BMT-nin fiziki imkanları məhdud şəxslərin hüquqları konvensiyasının ratifikasiyasını həyata keçirdi. Bu, həmin şəxslərin hüququnun beynəlxalq mexanizmlərlə müdafiəsi üçün mühümdür. Bu, müsbət addımdır. Ancaq bir sıra problemlər qalmaqdadır. Onlar qeyd olundu və mən həmin problemlərə münasibət bildirmək istəyirəm. Birincisi, Gürcüstan qanunvericiliyində fiziki imkanları məhdud şəxslərlə bağlı zəmanətlər qeyd olunub və onlar həyata keçirilməlidir. Ayhan bunu çox yaxşı qeyd etdi. Məndən əvvəlki danışan qonağımız da qeyd etdi ki, ən böyük problem fiziki imkanları məhdud şəxslərə statusun verilməsi məsələsidir. Qeyd edək ki, bu statusun verilməsi ən böyük problemlərdən biridir. Benefisiyarlar tez-tez bu sualla bizə müraciət edirlər. Xalq müdafiəçisi qeyd edir ki, status yalnız tibbi baxımdan verilməməlidir. Hazırda əsasən tibbi baxımdan verilir. Həm də şəxsin sosial və psixoloji vəziyyəti də nəzərə alınmalıdır. Çünki bu vahid kompleks məsələdir. Fərdi yanaşma tələb edir. Təbii ki, dövlətdə vahid hazırlanmış standart var. Amma standarta əsasən düzgün qeyd olundu ki, fiziki imkanları məhdud şəxslər həssas qrupdur. Etnik regionda yaşayanlar isə iki qat həssas qrup olurlar. Onların çox sayda problemi var. Geniş yanaşma olmalıdır. Yalnız tibbi baxımdan deyil. Bu məsələ ilə bağlı çox benefisiyar müraciət edib və əksəriyyəti mənfi cavab alıb. Bu halda dövlət artıq özünün tətbiq etdiyi standartlara yenidən baxış keçirməlidir. İlk növbədə daha bir böyük problemi qeyd etmək istəyirəm. Fiziki imkanları məhdud şəxslərə status verilməsinin hüquqi sistemə keçməsi. Bundan sonrakı problem sosial bərpa və dövlət proqramı ilə nəzərdə tutulmuş xidmətdən yararlanan uşaqlardır. Ayhanın da qeyd etdiyi kimi, regionda çox böyük problemdir. Mənim salamla işləmək imkanım olub. Məsələlərdən biri ilə bağlı fiziki imkanları məhdud uşağa görə təşviqat həyata keçirdik. Femu Kartlinin bələdiyyələrindən biri idi. Çünki onun xidmətlərə əl çatanlığı yox idi. Xidmətlər bildiyiniz kimi əsasən mərkəzi şəhərlərdə olur. Bu, Tbilisi və Rustavidir. Mən və Salamın nümayəndəsi birlikdə işlədik. Ancaq ana ərizə vermişdi. Uşaq eşitmə aparatı əldə etməli, uşaqlara qayğı göstərilməsi ilə bağlı dövlət proqramına qoşulmalı idi. Bunlar hamısı həyata keçirildi. Salamın nümayəndələrinə minnətdaram ki, birlikdə işlədik və təşviqat kampaniyası keçirdik. Bu, bizim gördüyümüz ilk iş deyildi. Onlar insan hüquqlarının pozulması məsələsində bizə çox məlumat veriblər. Gürcüstan Xalq Müdafiəsi hazırda da onların təqdim etdiyi bir neçə məsələ üzərində işləyir. Bəzi məsələlərdə yerli hakimiyyətin cavabdehliyi xüsusi qeyd edilməlidir. Mən fiziki imkanları məhdud şəxslərin hüququnun müdafiəsi sahəsində evsizlər üçün proqram və pulsuz yeməkxanadan yararlanma proqramına diqqət yetirmək istəyirəm. Bu iki məsələ bir-biri ilə birbaşa əlaqəlidir. 2022-ci ilin yanvarında Gürcüstan Xalq Müdafiəçisi Gürcüstanın 7 bələdiyyəsində araşdırma apardı. Femu Kartlidən araşdırmaya Rustavi düşdü. Bu, sosial mənzillərin monitoringidir. Həmin mənzillər fiziki imkanları məhdud şəxslər üçün nə dərəcədə adaptasiya olunub, onlar üçün nə dərəcədə əl çatandır. Oradakı şərait nə dərəcədə həmin şəxslərin ehtiyacına uyğundur. Qeyd etmək lazımdır ki, sosial mənzillərlə bağlı strategiya və fəaliyyət planı hazırlanmayıb. Bələdiyyənin benefisiyarları sosial mənzilə qəbul etmək üçün öz meyarları var. Məsələn, əgər Bornesi-də 3 sosial mənzil varsa, ancaq yoxlama Rustavidə keçirildi. Marneuli-də hələ ki sosial mənzil yoxdur. Ancaq 2015-ci ildən Marneuli-də 222 evsiz şəxs qeydiyyatdan keçib. Bunlardan 31 ailə yaşayış sahəsi ilə təmin edilib. Hazırda 191 ailə qeydiyyatdadır. Ancaq qeyd etmək istəyirəm ki, bu məsələ bu kimi siyasət öz öhdəliklərinin xüsusi ehtiyatla həyata keçirilməsidir. Məsələ bilirsiniz nədir? Həmin 31 ailə təxminən 2017-ci ildə icazəsiz həmin sahəni tutmuşdular. 2017-ci ildən 2021-ci ilin sonuna qədər həmin Sahə İqtisadiyyat Nazirliyi və Marneuli
meriyası tərəfindən həmin ailələrə verildi. Bu məsələ üzərində biz də işləyirdik. Bu xoşdur. Ancaq belə siyasət müəyyən risklər daşıyır. Onlar formal şəkildə icazəsiz hüquqlarını həyata keçiriblər. Belə siyasət onlara təkan verir ki, qanuna zidd fəaliyyət həyata keçirsinlər. Misal üçün özünə yardım məqsədi ilə başqasının əmlakını mənimsəmək. Ancaq bu düzgün dövlət yanaşması, dövlət siyasəti ola bilməz. Qeyd etdiyim kimi, evsiz şəxslərin qeydiyyatdan keçməsi və yaşayış sahəsi ilə təmin edilməsi qismində vahid metodologiya yoxdur. Burada müxtəlif prioritetlərin və meyarların verilməsinə əsas yaranır. Məsələn, Rustavidə şəxsin sosial mənzil əldə etməsi üçün ona Sosial Xidmət Agentliyindən müəyyən bal kateqoriyası lazımdır. Bu 150 min baldır. Kütahisidə bu bal göstəricisi 200 min, Qoridə isə 100 mindir. Müvafiq olaraq Gürcüstan qanunu bütün vətəndaşlar üçün eyni olmalıdır. Gürcüstan vətəndaşlarının bioqrafik əlçatanlığı şəraitində müxtəlif ehtiyacları müəyyən olundu. Dövlətin bu meyarlara vahid yanaşması olmalıdır. Məhz Gürcüstan Xalq Müdafiəsinin hesabatlarında bu tövsiyə verilib. Kalbatan Oyrma. İrma xanım, eləcə də maraqlıdır. Siz mənzillər haqqında danışdınız. Qeyd etdiniz ki, indiki mərhələdə Marinolidə sosial mənzillər yoxdur. 191 ailə isə evsizdir. Onlar hazırda başqa hansı xidmətlərdən yararlana bilərlər? Əgər yaşayış sahəsi ilə təmin oluna bilmirlərsə, başqa hansı xidmətlər əl çatandır? Vladimir, bələdiyyə bununla bağlı ayrıca meyarlar hazırlamayıb. Məhz bu barədə danışırdım ki, vahid meyarlar olmalıdır. Ən əsası insanın virtual və sosial ehtiyacları üçün müəyyən sahə olmalıdır. Müxtəlif bələdiyyələrin müxtəlif meyarları var. Konkret olaraq Marneuli bələdiyyəsi üzərində işləməmişik. Ümumiyyətlə, Gürcüstan hökumətində vahid standartlar hazırlanması üçün tövsiyə verilib. Çünki müxtəlif bələdiyyələrdə müxtəlif reyting ballarının olması vətəndaşları qeyri-bərabər vəziyyətə salır. Təbii ki, belə olan halda onların hüquqlarının bərabər olduğundan danışa bilmərik. Konkret olaraq sosial mənzillər yalnız Marneulidə deyil, həm də Tetriskaru, Calqa, Dmanisi, Qardabani bələdiyyələrində də yoxdur. Ancaq mən bildiyimə görə bəzi bələdiyyələrin kirayə ilə təmin etmək proqramı var. Qardabanidə bu mövcuddur. Biz Xalq Müdafiəsinin FEMOKARLE aparatı bu məsələ üzərində işləyirdik. Bizim tövsiyələrin nəzərə alınması yaxşı olardı. Hər bələdiyyənin fərqli xidmətləri var və sadəcə bu xidmətlər vahid standarta hamı üçün əl çatan olmalıdır. Aydındır. İrma xanım, çox sağ olun. Qeyd edək ki, Marinoli bələdiyyəsində fiziki imkanları məhdud şəxslər şurası yaradılıb. Ancaq şura bir neçə aydır görüş keçirməyib. Ayhan, sizin fikrinizcə bələdiyyədə, ümumiyyətlə, fiziki imkanları məhdud şəxslər şurasının fəaliyyəti nə dərəcədə mühümdür? Ayhan, tkveni xmaris mis okatsravat. Samtsukharot garkvel teknikuri problemis gamo Ayhanis Ekhla tvismis katisholi dia khay dabrunde tetershi Ayhan tu sheidleba tu gaiget tkven tkveni kitkva. Ge zan saindersa shekitkva matloba shekitkva. Ara marto şuşumu bir təsabüb. Çox maraqlı sualdır. Suala görə çox sağ olun. Yalnız fiziki imkanları məhdud şəxslər şurası deyil, həm də vətəndaşların iştirak şurası da mövcuddur. Hər ikisi yerli səviyyədə çox mühüm mexanizmlərdir. Ancaq bizim araşdırmamız nəticəsində məlum oldu ki, həmin fiziki imkanları məhdud şəxslər şurası və vətəndaşların iştirak şurası effektiv işləmirlər. Bu şuralar ümumiyyətlə effektiv deyillər. Baxmayaraq ki, mühüm mexanizmdir. Düzgün istifadə olunduğu halda əhəmiyyətli mexanizm ola bilər. Həmçinin vətəndaşların iştirak şurası onların hüquqlarının müdafiəsi üçün yaxşı vasitədir. Ancaq bizim araşdırmamızla müəyyən olundu ki, fiziki imkanları məhdud şəxslər bu şura haqqında məlumatlı deyillər. Fokus qrup iştirakçılarının 95%-ini demək olar ki, fiziki imkanları məhdud şəxslərin şurasının fəaliyyəti barədə məlumatı yox idi. Həmçinin respondentlər qeyd edirdilər ki, onlar həmin şuraya üzv olmaq istəyirdilər. Yaxşı olardı ki,
onları narahat edən problemləri, narahatçılıqları və həmin şurada qeyd edərdilər. Onların problemləri müzakirə olunar və yerli özünü idarəyə tövsiyə verilərdi. Deyək, çantıxarı təsəb təknikori problemə şəhikdən rəqorç çəns, Ayhan qayıtışa. Təəssüf ki, Ayhanla əlaqədə texniki problem yarandı. İrma xanım, Ayhan efirə qayıdana qədər yenidən sualla sizə müraciət etmək istəyirdim. Qeyd edim ki, hazırda Marinyolu Bələdiyyəsi fiziki imkanları məhdud şəxslər üçün yeni proqram üzərində işləyir. Siz Xalq Müdafiəçisinin 2021-ci il hesabatında qeyd etdiyi tövsiyələri qeyd etdiniz. Deyə bilərsinizmi, yerli özün idarənin yerli səviyyədə həyata keçirə biləcəyi və bələdiyyədə yaşayan fiziki imkanları məhdud şəxslərə məlumat verəcəyi hansı proqramlar var? Ձեր կարգի կիտխո Վլադիմիր այուրդեսաց գավաղդրվիմ թեմասրած Այհանմա։ Չող յախշի սուալդր, Այհանն տեխնիկի պրաբլեմը գյորը դայանդրդղը մեվզունը դավան վետտիրմեք ստեղրեմ։ Բու ֆիզիկի իմկանլարի մեհտուր շախսլարին պրաբլեմլարի ուզարինդա իշլեին երլի շուրալարդր։ Բու յանդս բիր բելադիյադ դիլ հար երդ յարադլիբ։ Բիս բտուն բելադիյալարդ օլդուկ, օնլարի ըս տövսիյալարմիզլ տանշ էտտիկ։ Օրադա դա բու մեսելա ուզարինդա իշլեիրլար, ամմա Այհան գեյդ էտտի կի օնլարին իշ կեյֆիյատի ֆեալիյատլարինին էֆեկտիվլիի դահա çox iş görə biləcəkləri təəssüratı yaradır. Müvafiq olaraq bizim yerli özünü idarələrə tövsiyəmiz budur ki, fiziki imkanları məhdud şəxslər şurasının effektiv fəaliyyətini təmin etsinlər. Həmçinin pandemiya şəraitində onlayn iclaslar keçirmək yolu ilə təmin etsinlər. Məsələn, bələdiyyələrdən birində fiziki imkanları məhdud şəxslərin valideynləri ilə görüşdük. Qeyd etdiyim kimi, xidmətlərdən yararlanmaq regionlar üçün problemdir. Xidmətlər Rustavi, Tbilisi və digər şəhərlərdədir. Əlbəttə, fiziki imkanları məhdud şəxslər sayəsində işləyən yerli şuralar fəaliyyətə başlamalıdır. Xüsusilə hələ də başa çatmamış pandemiya şəraitində regionda həmin şəxslərin hüququnun müdafiəsi həyata keçirilməlidir. Bizim yerli özün idarə orqanlarına növbəti tövsiyəmiz budur ki, milli əlçatanlıq standartının icra edilməsinə müvafiq xidmətlər tərəfindən effektiv nəzarət olunmalıdır. Bildiyiniz kimi məktəblər, uşaq bağçaları və digər qurumların binaları fiziki imkanları məhdud şəxslər üçün adaptasiya olunmalıdır. İctimaiyyət bunu başqa cür dərk edir. Bəzən düşünürlər ki, pandus düzəltməklə hər şey bitir. Elə deyil, pandusla təchiz etmək yalnız bir qrupun problemini həll edir. 2022-ci ilin yanvarında bizim yoxlama apardığımız sosial mənzillər zamanı bəzi problemlər aşkarlandı. Məsələn, sosial mənzillər pandusla təchiz edilmişdi. Ancaq daxili perimetr arabadan istifadə edənlər üçün ayaq yolu yox idi. Pandusla təchiz edilmişdi. Misal üçün, heç birində görmə qüsurlu şəxslərin ehtiyacları nəzərə alınmamışdı. Fiziki imkanları məhdud şəxslərin çox tərəfli problemləri ola bilər. Bu məkan həmin şəxslər üçün layiqli şərait yaratmalıdır. Ancaq onların əksəriyyətində bu tam deyildi. Məsələn, dəstək göstərən xidmətlər olmadığına görə fiziki imkanları məhdud şəxslərə dəstək göstərmək yükü ailə üzvlərinin üzərinə düşür. Bu, həmin şəxslərin özünü də həssas qrupa çevirir. Onların işlə təmin edilməsi az hallarda mümkündür. Onlar vəziyyəti yaxşılaşdıra bilmirlər və bundan əlavə psixi problemləri də yaranır. Sizin qeyd etdiyiniz tövsiyəyə gəldikdə isə yaxşı olardı ki, fiziki imkanları məhdud şəxslərin işlə təmin edilməsinə istiqamətlənmiş həmin proqramlar, xidmətlər tətbiq edilsin. Bu spontan olmamalıdır, davamlı xarakter daşımalıdır. Qeyd etdiyimiz kimi, vahid dövlət standartına əsasən olmalıdır. Məsələn, bələdiyyənin nə qədər maddi imkanının olmasından asılı olmamalıdır. Bilirsiniz ki, büdcələri fərqlidir və vətəndaşlara fərqli xidmətlər təklif edə bilərlər. Ancaq ölkədə vahid standart qəbul etmək mütləqdir. Bundan əlavə mən uşaq bağçalarında uşaqların ehtiyacından irəli gələrək inklüziv təhsil mütəxəssislərindən danışmaq istəyərdim. Məsələn, bizim bir neçə işimiz var idi. Benefisiarlar Kvemokartli ofisinə müraciət edirdilər ki, autizmli uşaq üçün bağçada xüsusi müəllim yox idi. Müvafiq olaraq uşaq inklüziv təhsildən məktəbə qədər təhsil müəssisəsi xidmətindən yararlana bilmirmiş. Ona görə də bizim tövsiyələrdən biri budur ki, uşaq bağçalarına ehtiyacdan irəli gələrək inklüziv mütəxəssis əlavə olunsun. Eləcə də psixoloqlar, loqopedlər, terapevtlər, asistentlər, səfərbərlik və orientasiya mütəxəssisləri ehtiyacdan irəli gələrək başqa tip sahəsi işçiləri əlavə olunmalıdır. Mən bir hadisə xatırlayıram. 2015-ci ildə Marneuli Meriyası kəndlərdən birində xüsusi müəllim xidmətini təmin etmişdi. Ancaq indi 2022-ci ildir və ilin əvvəlində benefisiar müraciət etmişdi. Təəssüf ki, o rədd cavabı aldı, çünki belə sahə mütəxəssisi tapılmayıb. Ümid edirik ki, yerli özünü idarə yerli sakinlər üçün bu xidməti təmin
təmin edə biləcək. Aydındır, İrma xanım. Çox sağ olun. Əlavə etmək istəyirəm. Məktəbə qədər inklüziv təhsil səviyyəsinin yaxşılaşdırılması məqsədi ilə monitoring aparılmalıdır. Hesabatlar hazırlanmalıdır. Həmin monitoringi və hesabatı icraçı hakimiyyətin özü həyata keçirsin. Bu zaman o spontan xarakter daşımayacaq. Fiziki imkanları məhdud şəxslərin məktəbə qədər təhsil müəssisəsi, eləcə də böyük yaşda olanların ehtiyacları aşkarlanmalıdır. Bələdiyyə neçə nəfər benefisiyarın onlara müraciət edəcəyini gözləməməlidir ki, sonra spontan olaraq onlara xidmət göstərməyi planlaşdırsınlar. Aydındır İrma xanım. Bir daha sizə minnətdarlığımızı bildiririk. Artıq Ayhan da bizə qoşulub. Ayhan, sonuncu sualla sənə müraciət edəcəyim. İrma xanım bu haqda söhbət etdi. Marinoli bələdiyyəsində fiziki imkanları məhdud şəxslər üçün hansı xidmətlər nəzərə alınmalıdır? Qeyd etdiyimiz kimi, Marinoli meriyası yeni proqram üzərində işləyir. Olarsa, siz də qeyd edərdiniz. Salam bu barədə nə düşünür? Proqramda nələr nəzərə alınmalıdır? Çox üzr istəyirəm. Mən səhərdən danışırdım, amma səsim eşidilmirmiş. Fiziki imkanları məhdud şəxslər şurası barədə danışırdım, ancaq səsim harada dayandı bilmirəm. Ümumiyyətlə, bu şuralar məsələsini bir-iki sözlə bitirmək istəyirəm. Real olaraq, həmin fiziki imkanları məhdud şəxslər şurası və vətəndaş iştirak şuraları düzgün işlədiyi halda çox yaxşı mexanizmdir. Həmin şuraların öz təlimatına uyğun işləməsi çox mühümdir. Həmin şəxslərin özlərinin səsi gəlməlidir. Real olaraq, təəssüf ki, bu şuralar yalnız formal xarakter daşıyır. Heç bir əsas daşımırlar. Bu şuralar fiziki imkanları məhdud şəxslərin gündəlik həyat tərzinə heç bir təsir göstərmir. Xidmət məsələsini əvvəldən də dediyim kimi, İrma xanım da qeyd etdi. Bu, status almaq məsələsi ilə bağlı yanaşmanın dəyişdirilməsidir. Bugünkü qanunvericiliyin nəzərə aldığı yanaşma mütləq dəyişdirməlidir. Bu proseduraları keçmişdə hüquqşünaslar çətinlik çəkir. Fiziki imkanları məhdud şəxslər özü bu yolu, bu metodları necə keçsinlər? Çox çətindir. Buradan irəli gələrək bu dəyişdirməlidir və vahid yanaşma olmalıdır. Asan şəkildə olmalıdır. Yalnız onların sağlamlıq vəziyyəti deyil, həm də sosial-iqtisadi, psixoloji vəziyyətləri, perspektivləri nəzərə alınmalıdır. Məsələn, bu adamın dəyişməsi, müxtəlif yerlərdə işlə təmin olunması, eləcə də özünü maddi baxımdan idarə etməsi nə dərəcədə mümkündür? Bu dövlətin nəzərə almalı olduğu üstünlükdür. Yerli özünü idarə hakimiyyətin sistemi nəzərə almalıdır ki, fiziki imkanları məhdud şəxslərin hüquqlarını həyata keçirməsi üçün xüsusi yanaşma lazımdır. Yəni, hamıya hüququnu həyata keçirmək üçün lazım olmaya bilər. Çox həssasdır. Eləcə də xüsusi yanaşma tələb edir. Bunun üçün çox böyük ekspert biliyi lazımdır. Hansısa siyasi vəzifəli subyektin fikrindən asılı olmamalıdır. Mütləq müvəffiq sahə üzrə ekspertlər. Bu istiqamətdə işin xalq müdafiəçisi ilə əməkdaşlıq etmək lazımdır. Çox sayda məlumat və real araşdırmalar olmalıdır. Bunun müsbət yöndə necə dəyişdirilməsi mümkündür? Bu araşdırmaları fikirləri mütləq nəzərə almalıdırlar. Yerli özün idarə bunu oxumalıdır. Həmən araşdırmadan düzgün istifadə etməlidir. Onların büdcədə nəzərə aldığı layihələr ümumi fikirlərə, dünya görüşünə deyil, buna əsaslanmalıdır. Bu çox problemli məsələdir. Eləcə də fiziki imkanları məhdud şəxslərlə verilən təqaüdlər artırmalıdır. Əlbəttə, yaşam minimumunun nə dərəcədə düzgün tətbiq edilməsi bizim müzakirə mövzumuz deyil. Bu da başdan ayağa səhv yanaşmadır. Təqaüdlərin artırılması baxımından da xüsusi yanaşma olmalıdır. Məbləğ nəzərə alınanda onların həssas qrupda olduğu da nəzərə alınmalıdır. Biz Bolnis və Dumanis bələdiyyələrində oxşar araşdırma apardıq. Orada da pulun miqdarının müəyyən edilməsi məsələsi var idi. Bilmirəm, bu yerli səviyyədə nə dərəcədə həll oluna bilər. Ümumiyyətlə, ölkə miqyasında bu məsələni nəzərə ala bilər. Biri budur ki, fiziki imkanları məhdud şəxslərin işlə təminatı perspektivlərinin gücləndirilməsi. Digər isə real olaraq həmin şəxslərin qayğısına qalanlara sosial yardım paketi ilə müvəffiq təqaüdün təyin edilməsidir. Evdə fiziki imkanları məhdud şəxs olduğu halda ailə üzvləri ona baxmaqla məşğul olurlar. Belə olan halda maddi və iqtisadi dəstəyə daha çox ehtiyacı yaranır. Buradan irəli gələrək yaxşı olardı. Dövlət tərəfindən ailədə fiziki imkanları məhdud şəxs olanlara yardım nəzərdə tutulsun. Onlara baxmaq məcburiyyətində olan adamlara dövlət tərəfindən yardım verilsin.
Qasagəbi Ayxan, mədlubə dedi. Mədlubə əsqiqdir, kalbatan ayırma. Bəli, aydındır. Ayxan, çox sağ ol. İrma xanım, Ayxan bəy, verilişimizə qonaq olduğunuz üçün sizə minnətdarlığımı bildirirəm. Marino Radiosunun dinləyicilərinə xatırladım ki, efirdə aktual mövzu verilişi idi və studiyada mən Vladimir Çıxıtunidzə işləyirdim. Bugünkü verilişimizin mövzusu isə Marinoldə fiziki imkanları məhdud şəxslərin problemləri idi. Qonaqlarımız Salam platformasının nümayəndəsi Ayxan Həsənli və Gürcüstan Xalq Müdafiəsi Aparatının Şərqi Gürcüstan İdarəsinin QVM Kartli ofisinin baş mütəxəssisi və Gürcüstan Xalq Müdafiəsinin QVM Kartli üzrə nümayəndəsi İrma Biçedilidze ilə bugün Marinoldə fiziki imkanları məhdud şəxslərin qarşılaşdığı problemləri müzakirə etdik. Qonaqlarımız yerli üzrə idarə üçün tövsiyələrini təqdim etdilər ki, həmin tövsiyələri fiziki imkanları məhdud şəxslərin proqramlarına daxil etsinlər. İrma xanım, Ayxan bəy, bir daha verilişimizdə qonaq olduğunuz üçün çox sağ olun. Gələn görüşlərə kimi. Çox sağ olun. Gələn görüşlərə kimi. Sənin daha çox bilmək, mühüm hesab etdiyini öyrənmək hüququn var. Özünü idarə, cəmiyyət, mədəniyyət. Qərarların sənin iştirakınla qəbul edilməsi. Qərarlar sənin iştirakınla qəbul edilməlidir. Aktual mövzu. Bugün müzakirə et, iştirak et, seçim et. Aktual mövzu. Hər cümə axşamı saat 16:00-da Marino Radiosunun efirində. Sənin daha çox bilmək hüququn var.